Silahlı qüvvələr günü münasibəti ilə Fövqəladə hallar Nazirliyinin həmkarlar ittifaqının təşkilatçılığı ilə Vətən müharibəsində iştirak edən 44 nəfər qazi və veteranın Xaçmaz rayonunun Nabran qəsəbəsində istirahəti təşkil edilib. İstirahətdə olan müharibə veteranları arasında mini futbol, voleybol, stolüstü tennis, biliard, şahmat və dama yarışları keçirilib. Yaşışlar bitdikdən sonra qalib komanda və iştirakçıların mükafatlandırılması mərasimi baş tutub. Mükafatlandırma mərasimində çıxış edən Fövqəladə Hallar Nazirliyi işçilərinin Həmkarlar İttifaqının sədri Mehman İsmayilov yarışın 26 iyun Silahlı Qüvvlər gününə həsr olunduğunu qeyd edərək qalibləri təbrik edib. Məhman İsmayilov Silahlı Qüvvlər gününün tarixindən söz açaraq qeyd edib ki, müstəqillik qazandıqdan sonra ümumilli lider Heydər Əliyevin yenidən hakimiyyətə qayıdışı ilə Azərbaycanda nizami ordu quruculuğu sahəsində mühüm tədbirlər həyata keçirilib. Prezident İlham Əliyevin rəhbərliyi altında isə Azərbaycan ordusu maddi-texniki baza baxımından dünyada, xüsusən də regionda güclətli və nümunəvi orduya çevrilib. 44 günlük Vətən müharibəsində ordumuzun göstərdiyi misilsiz qəhrəmanlıq və şücaət bunun bariz nümunəsidir. Tədbirin sonunda qalib komanda və iştirakçılara kubok, medal və qiymətli hədiyyələr təqdim olunub.